xəstənin və yaxud da həmin pasiyentin dövründən asılıdır, çevrəsindən asılıdır və mən orada onu qeyd eləmişəm. Çünki çevrə təmiz olmasa, mümkün deyil ki, o insan sağlam olsun. Çünki bu insan bir çirkabın içinə düşür və həmin çirkabın içindən çıxıb müalicə alır və müalicədən sonra çıxıb yenə də o çirkabın içinə düşəcəksə, deməli bu insanın həyatı qaranlıqdır. Ona görə də bu tip mərkəzlərə və əsasən də belə deyərdim ki, bizim belə gözəl İslami məsləhətlərlə verilən və çevrəsi də daimi olaraq İslamla əhatələnmiş, əlhəmdülillah, bir çevrə ilə daimi olaraq təmasda olanda bu çox gözəl olur. Mən onu orada vurğulamışam. Yəni orada vurğulamışam ki, belə bir mərkəzlərə ehtiyac var Azərbaycanda ki, bu mərkəzlər daimi olaraq işləsin və o insanlarla həmişə təmasda olsun. O insanların çevrəsi özü xarakterində olan insanlardan ibarət olmasın. Və bu da əlhamdülillah çox gözəl oldu. Mən həqiqətən də çox sevinirəm. Çünki bir insan əldə eləmək həqiqətən də nə gözəl, üstəgəl bir müsəlman əldə eləmək əlhamdülillah lap gözəl. Çünki ən azından elə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də demişdir ki, deyib ki, insanlığı bərpa eləmək, yəni bir insanı haqqa gətirmək dünyada olan işlərin ən əzizidir, ən gözəlidir.